Uşaq və yeniyetmə vaxtı həkim olmaq istədiyiniz anı necə xatırlayırsınız? İndi hiss etdikləriniz qürur hissidirmi, yoxsa peşmançılıq? Bu bir həyat tərzidir. Yəni, mən cərrahiyə olan sevgim bir günə yaranmadı. Bunun üçün də müəyyən bir vaxt tələb olunur. Bir insanın cərrah kimi yetişməsi üçün illər tələb olunur. Yəni, bu ali məktəbə qəbul olduğunuzdan siz bir diplom aldıqdan sonra belə hələ yetkin cərrah deyilsiniz. Yəni, onu tam formalaşmanız üçün 10 ilin üzərində, ortalama 12-15 ilə yaxın vaxt tələb olunur. Bu müddət ərzində siz əgər özünüzü bu sənətdə tapırsınızsa, təbii ki, onu sevirsiniz. Mən xoşbəxtəm ki, özümü bu sənətdə tapmışam və bu işi sevirəm.